Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 23 iyul səhər saat 6 radələrində Balakən-Şəki, eləcə də Gəncə-Qazax bölgəsinin bəzi ərazilərində yağış yağması müşahidə olunur. Külək təsvirlərinə əsasən isə qeyd olunan ərazilərdə mülayim qərb küləkləri müşahidə olunur. Prognostik radar təsvirlərinə əsasən yaxın saatlarda Qazax Gəncə, eləcə də Balakən-Şəki bölgəsinin bəzi yerlərində şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sulluğun artacağı proqnozlaşdırılır. Şəmkirçay, Gəncəçay, Əsrikçay, Zəyəmçay çaylarında, eləcə də Balakən-Şəki zonasında yerləşən Talaçay, Kürmükçay, Kişçay, Əyriçay, Dəmraparançay çaylarından qısa müddətli sel keçəcəyi ehtimal olunur.